bir olan Allah'a peyğəmbərinə, imamlar, övliya və şeyxlərinə, İslamiyyət ilə pir yerlərinə minnətdaram. Atama, anama, vəfadarıma, qohuma, doğmaya, övladlarıma, sadiq dostlarıma, ümidvarıma minnətdaram. Torpağa, yurduma, ana vətənə, vətən savaşında qurban gedənə, darda qalanlara kömək edənə minnətdaram. Baxışı sevgili gözəl gözlərə, səbirdə mənalı nurlu sözlərə, Əli Vahid səndən qalan izlərə minnətdaram. Minnətdaram.